Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Sosial şəbəkələrdə yayılan məlumata görə Bakıda 18 və 65 nömrəli marşrut xətlərində qiymət artımı ilə bağlı xəbər yayılıb. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidməti bildirib ki, sosial şəbəkələrdə yayılan xəbər həqiqəti əks etdirmir. Belə həssas məsələlərlə bağlı fikir bildirənlər diqqətli və məsuliyyətli olmalıdır. Kim iddia edirsə ki, qeyd olunan marşrut xətlərində qiymət artımı var buyursun, Bakı kartını təqdim etsin, biz də araşdıraq. Tayqoğlu MMC-nin müvəqqəti istismarında olan 18 və 65 nömrəli marşrut xətləri üzrə ödəniş Bakı kart vasitəsilə nağdsız formadadır. Heç bir qiymət dəyişikliyindən söhbət getmir Bakı üstündə.